Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Zabrat qəsəbəsində çox münasib qiymətə 4 otaqlı həyət evi satışa çıxıb. Ev 2 sotun içindədir. Yerdən 8 daş kürsüdə tikilib. Gördüyünüz kimi videodanda həyəti təmirdaşlarla döşənilib. Evin padvalına və çardağına girişi qoyulub. Evin qiymətini də sizlər üçün əvvəlcədən qeyd etmək istəyirəm. 4 otaqlı evdir, qiyməti 68 min manatdır. Real alıcı olsa qiymətdə də endirim olunacaq. Hər tərəfi yaşayış yeridir. Evin ümumi sahəsi 120 kvadrat metrdir. Sağda evin mətbəxi yerləşir. Ev 4 tərəfdən də qoşadaşla tikilib, kombi xətləri çəkilib hazırdır. Bu isə evin zal otağıdır. Qaza suyu ışığı daimidir. Tikinti zamanı çox keyfiyyətli materiallarla tikilmiş evdir. Aboyları vurulub, polları laklanıb. Tam təminli evdir. Bu uşaq üçün nəzərə tutulmuş yataq otağıdır. Dəyərli izləyicilərim, evlə bağlı əlavə suallarınız olarsa buyurun zəng edin, məlumat alın. Evlərimiz bizim betonla tikilir. Buyurub bizə etibar edə bilərsiniz. Evin qapıları da bahalı qapılardır. Bir daha qeyd edirəm, Zabrat 1 qəsəbəsindədir. 2 sotun içində 4 otaqlı həyət evidir. Qiyməti 68 min manat. Real alıcı olsa qiymətdə də endirim olunacaq. Evi bəyəndinizsə bəyənib və rəy bildirməyi unutmayın. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.